belə deyək də, cəmiyyətdə işsizlik, evsizlik, nə bilim, pulsuzluq, parasızlıq. Bu nöqtəyə nəzərdən Azərbaycanda belə də xoşbəxt olmaq biraz çətindir, mümkündür. Xoşbəxtlik üzrə dünya ölkələri arasında Azərbaycan sonuncu sıralardadır. Bəs görəsən, xoşbəxtlik üçün Azərbaycan xalqına nə çatmır? Bu sualla Bakı sakinlərinə müraciət etdik. Azərbaycanda xoşbəxt olmaq üçün yaxşı cəmiyyət lazımdır, yaxşı cəmiyyət qurmaq lazımdır. Bundan sonra xoşbəxt haqqında fikirləşmək olar. O dediniz yaxşı cəmiyyəti necə təsəvvür edirsiniz siz? Körlanıb da cəmiyyət, necə təsəvvür edin? Misal üçün, nəyi nəzərə tutursunuz? Pozğunluq baş alıb gedir. Cavanlarda əxlaqsızlıq baş alıb gedir. Böyükə kiçiyə hörmət yoxdur. Cəmiyyət necə körlanır, belə körlanır. Bəs siz özünüz şəxsi həyatınızda, ailənizdə yəni, tamlığınla xoşbəxtsinizmə? Yox. Nə üçün, onun səbəbi? Evim yox, eşim yox, uşaqlarım böyüdür. Evsiz eşici, evləndirə bilmirəm. İnsan xoşbəxt necə olur? Belə olur da. Mənim doğru jurnalistdir. Mən prezidentdən də razıyam, dövlətdən də, dövlətdən. Amma bəzi məmurlar narazıyam. Narazıyam da çıxırdı özün, özü yaşayır, elə mən də yaşayıram. Sizin məsələn, hansı məmurdan narazısınız? Nə bu qədər, bildik ki, durmaq üçün cəmiyyətdə iqtisadi inkişaf lazımdır, inkişaf. Cəmiyyətdə normal tərzdə baxmaq lazımdır, yaşayış tərzdə. Allah şükür, hər şeyimiz var. Azərbaycanın bütün sərvətləri var. Bəs nə üçün mən xoşbəxt deyilir? Mən özü bir də kirədə qalırım. 63 yaşında kişi kirədə qalır, ödəməz bir köşkünüm. Yığışmışıq 10-6 kvadrat yerə, üst-üstə yatırıq. Kimə də yazsan, kimə cavab verən var, kirə haqqında verə bilmirəm. İndi gəlb oturmuşam, bir də parkda adam görürəm, görəm, oradan gelin yatalım. Bu da cəmiyyəti. Xoşbəxt deyilsin ya. Hı? Xoşbəxt deyilsin. Yox, xoşbəxtim, elə-belə sağlamam, ona görə şükür Allah, xoşbəxtim. Amma dövlətimdə narazılığım yoxdur. Narazılıq bəzi adamlardan, məmurlardan, kirələ, cəmiyyətdə iş yaraşmaq lazım. İş tələbə gedir, 5 manat pul qazanır. Mən pensiyaya batacaqam, gedim 5 manat pul alım. Səhv deyirəm. Yox, tamam da. Mən 63 bəkəm öldüm sabah. Təsadüf əzəfi deyir ki... Harada işləyim 70 yaşında, iş verirlər zaten. Ha, iş var əkdi. İşləmişəm, pulumu ala bilmirəm. Gəliblər də, deyir ki, cəmaat 180 manatdan dolana bilər. Yemiyim, mən deyəmirəm, televizor dağışıb da qardaş. 180 manatdan dolanmaq olar, cavab verin. 200 manat kirə verirəm, 10 qəpit almıram. Heç arada nətər dolandı, görürüm. Hər bir şey var. Azərbaycanda hər bir şey, bolluq da var, yemək-içmək də var, sərbəstlik də var. Ancaq bircə şey çətindir ki, xalqın münasibəti bir-birinə yaxşıdır. Xalq dedikdə, yəni nəyə zərət dursun, yəni nəyə münasibət? Cəmiyyət. Burada varı kasıb təbəqəsi var. Bu varı təbəqə həmişə istəyir kasıb təbəqəni əssin. Bu yazıq nə qarşısın öbürünü, mütləq. Getməlidir uğur eləməyə, ya cib kəsməyə, ya bir şey. Bunun qarşısını alsalar, laf əli olar. Tam sərbəst olar Azərbaycan. Əsas bu. Bu, birdəki hürmət, bərəkət. Sizcə, altı və üstü qızlı olan bir ölkədə, var dövlətli olan bir ölkədə nəyə görə pul problemdir? Onlar bir sənətərdir, hamısı var, hürmət olan yerdə bərəkət olur, hamısı mehribançılıqdandır. İnanırsan, hürmətsizlikdən, cəmaat bir-birinə pis yola getməkdən, onun üçün də bərəkət yoxa çıxır. Bəs adamların bir-birindən münasibəti nədən qaynaqlanır bu cür mənfi münasibət? Mənfi münasibət, inanırsan, indi xasiyyətindən insanların. Bir-birinin xasiyyətini tuturlar, o onu əməli açır, bu bunu əməlləri açır. Ona görə. Xoşbəxt olmaq üçün məncə ən sağ ağıllı, ağıl lazımdır. Ağılın olarsa, pul qazanmaq da hasaddır. 24 il ki, mən çalışıram. Nə bilim, mənə pul problemi yoxdur. Ancaq ağıl lazımdır. Ağılla hərəkət eləsən, hər bir şey də öz yerini alar. Həm mehribançılıq olar, həm də xoşbəxtçilik. Bəs gənclərimizin bu qədər işsiz olması, ailə qura bilməməsi, bəs buna münasibətiniz necədir? İş yerləri, işçi müraciət edirlər, işə qəbul olunmurlar. Bəs buna necədir? Burada ağıl sizcə nə dərəcədə rol oynayır? Mən nə deyim valla? Onlar özlərindən asılı, nə olur, iş var. Hər cürə şərait yaranır.
sağ olsun prezidentimiz, hər cür şərait var. O özləri üçün nə bilim, tüfeli həyat sürənlərdir. Yaxşıdır valla, indiki zamanədə yaxşıdır dolanmaq. Tası bir dənə ağıl ola, ağılına hərəkət eləyə. Xoşbəxtliyə çatmaq üçün yalnız səmimlik lazımdır. Səmimlik? Bəli, səmimlik lazımdır, qanun lazımdır. Ondan sonra bir-bir başa düşmək lazımdır, insanların ehtiyacını ödəmək üçün iş yeri lazımdır, belə şeylər. Mən özümü bir xoşbəxt sayıram. Necə? Allah şükür, ailəm var, uşaqlarım var, nəvələrim var. Mən onlardan özümü xoşbəxt sayıram. Amma o ki, qaldı belə cəmiyyətin ümumi götürəndə, belə deyək də, cəmiyyətdə işsizlik, evsizlik, nə bilim, pulsuzluq, parasızlıq. Bu nöqtəyi nəzərdən Azərbaycanda belə də xoşbəxt olmaq biraz çətindir. Mümkündür. Azərbaycanda xoşbəxt olmaq üçün pul çətindir. Nə üçün? Nə üçün? Siz bilərsiniz, mən bilmirəm. Təbii biz də bilirik, ancaq sizin fikirlərinizdə çox önəmlidir. Bildiyi şeyi soruşmayın. Çox da yaxşı alamad deyil. Prezidenti görürük, bir şey xoşbəxt oluruz. Siz yəni prezidenti görəndə xoşbəxt oluruz? Qaniyəşlə. Bizi də ən gəşə prezident var. Dayşı, vabrosu, vabrosu yes? Xoşbəxt olmamaq üçün heç bir səbəb yoxdur. Yox, yox, nə xoşbəxt. Bu donanışıq hər şey yerində. Yox, kimsə bəlkə bədbaxtdır, Allah onların canı sağ eləsin. Amma siz xoşbəxtsiz. Qaniyəşlə, mən prezidentim. Görürəm, bir xoşbəxt. Hər gün görürsünüz siz? Hər gün televizorda görürəm. Görmədiyiniz günü xoşbəxt olmuşsunuz da? Yox. Mən həmişə televizor baxıram. Azərbaycanda xoşbəxt olmaqdan ötürü, nə bilim valla, təsərrüfatımız var, havamız, iqlimimiz gözəl, yaxşı. Barədə iş yerləri açılsaydı, deyirlər iş yerləri, amma görsənmir, cavanlar gedir. Nə bilim, oğurluq eləyir, qonşudan malqara oğuruyor, toyuqçıca oğuruyor, bu xoşbəxtlik deyil axı, bu oğurluqdur, məcbur. Əsəri olanlar da hamısı məhkum olunmuşlardır, məhkum olunmuşlara iş yoxdur. Ömürü billah onlar üçün əzabdır, zulümdür, onlar çətindir onlar üçün, çox çətindir. Xalqımız gözəldir, yaxşıdır, iqlimimiz də gözəldir, xaricilər gələnlər həmişə, salam mülək, ağsaqal, necəsin? Bu xaricilər gəlirlər, yəni sarı qulaqlar da gəlirlər, burada hamısı dincəlir, istirahat edirlər. Burada zövq alırlar, ləzzət alırlar. Ancaq biz Qəbələdir, misal üçün müəyyən İsmayıllıdır, gözəl yaylaqlarımızda biz özümüz gedib dincələ bilmirik. Bu hamısı yoxsulluqdan, kəsbizlikdən əmələ gəlir. Nə pensiya cəməlli verir, nə iş yer, nə... Şahit eləmirəm, mən sadəcə olaraq olanı deyirəm, olanı deyirəm. Mən Azərbaycan vətəndaşıyam, ancaq necə deyimsə, xoşbəxtlik ancaq bitəri bununla bazı zövq alıram, dincəlirəm, çox problemlər də bir şey deyil. Çalışırsınız ki, belə xoşbəxt olur. Belə xoşbəxt olur, özüm, aləm xoşbəxt, oğlum evlənir, hamısı. Yəni demək istəyirəm ki, baba görsün, uşaq getdi, qışqırdı, sevinçdi, baba görsün, uşaq da sevinir, biz də sevinir. O bizim üçün böyük bir savabdır, böyük bir sevinçdir. Bax, belə. Çox sağ olun. Mən bax, şimdi məşğulam, oradan çörək qalar. Bəli, buyurun. Ona bir dənə sual, daha sual.